Salam əziz izləyicilər, bugün biz sizə qozlu, şokoladlı, bişməyən tort hazırlayacağıq. Tez hazır olur. Bunun üçün marketlərdə bu cür peçenyalar satırlar. Peçenya lazımdır. Bu peçenyalar çox ləzzətli olur. Məsləhət görürük ki, belə peçenyalar alasız. Qaba yığırıq, üzərinə isə pişmiş kremdir, əziz izləyicilər, ona əlavə edirik. Biz pişmiş kremə qara şokolad əlavə eləmişik. Siz istəsəz, ağ rəngdə də saxlaya bilərsiniz. Kremin hazırlanmağı əvvəlki videolarımızda var. Daha sonra üzərinə peçenya əzməsi səpirik və xırda doğranmış qoz və damla şokoladlardan səpirik hər tərəfinə. Ən axırda da ağ şokoladdır. Onu da xırda-xırda doğramışıq, səpirik bura. Bu sizin damaq dadınızdan asılıdır. Nə cür istəsəz hazırlaya bilərsiniz. Və qoyuruq soyuducuya. 3-4 saat soyuducuda qalır. Gecədən səhərə kimi də qala bilər. Əgər qonağınız gəlirsə, tez hazırlayırsınızsa, 3-4 saat bəs edər. Vaxtınız getmir, sobanı yandırmırsınız. Tez hazır olan bir tortdur. Çox ləzzətlidir. Məsləhət görürük ki, siz də hazırlayasınız. Çox yumuşaqdır. 3-4 saat keçdi, əziz izləyicilər. Biz tortumuzu, baxın, dağılmadan tortumuzu kəsirik. Görünüşü də gözəldir, dadı da ləzzətlidir, həm də çox yumuşaqdır. Siz də hazırlayın, nuş olsun. Videomu bəyəndiysəz kanalıma abunə olub like etməyi unutmayın. Sağ olun, Allaha əmanət olun.